Yəni biz hər bir şeydə yarışa çıxırıq. Məsələn, görürsən ki, bir qonşuda, bir dostda, qardaşda, məsələn də Allah hamıya istədiyi evi, istədiyi maşını, istədiyi işi nəsib eləsin inşallah. Görürsən, məsələn, həm yaşıdlarımızdan ya biri maşın alır, sən də gecəni gündüzə, günüzü gecəyə qatırsan ki, sən də neyniyəsən, ondan dalaq almayasan. Adətən bu xanımlarda, məsələn, o evlilik zamanı Allah bütün atalara, analara, valideynlərə övlad toy görüb və öz qızlarını köçürməyi nəsib eləsin inşallah. Görürsən, bir yerə gedir, məsələn, cehiz məsələlərində o belə alıb, istəyir ki, ondan biraz fərqlənsin deyə, borç, xərc, hardan ta fərq eləmir, o qədər düşünmür ki, məsələn də bu kişi hardan tapacaq, hardan gətirəcək, hardan verəcək. Amma cərgədən, sıradan geri qalmasın deyə yarışa çıxıblar əslində. Yəni, başqaları ilə yarışdadılar, fərqinə varsalar da, varmasalar da. Amma heç görək, dini məsələlərdə, yaxşılıq işlərində biz yarışa çıxdıq mı? Yəni, dünya işlərində çalışırıq ki, başqalarından qabaq, biraz öndə olaq, qabaqda olaq. Amma bir mömin görəndə, ya xanım bir möminə görəndə heç fikirləşdimi ki, mən də əməldə ondan qabağa keçim? Yəni, mən qabaqda olum. Allah Quranda nə buyurur? وَالصَّابِقُونَ السَّابِقُونَ اُلَٰئِكَ الْمُقَرَّبُونَ O imanda, təqvada, irəldə olan, qabaqda olanlar elə Allah yanında ən qabaqcılardır, öndə olanlardır. Ona görə ayədən və hədislərdən məlum olan budur ki, وَسَارِعُ اِلَى مَغْفِرَتٍ Allahın tərəfinə sürətlə gedərək, ona qovuşaraq və öz günahlarımızı bağışlatmağa çalışmalıyıq.